Salamu aleikum. Bu günlərim sizə Fənaqədə gözəl bir həyət ev təqdim eləyəcəm ki, məqəbəli. Reyin sor görüşüdür. Belə bir geniş küçədə, geniş küçədə, qəşəng bir küçədə yerləşir. Əsas yola çox yaxındır. Daxil oluluq həyət evimizin bəzi bir həyəti var. Çox səliqəli bir formada işləyir. Həyətdə belə bir moyka, bulaq var. Yəni yaxınlığında, yanında mangal da eləməyirlər. Bu görə alminin prəşənləri var. Çox gözəl prəşənlərdir, pastanmayan. Kəmərdəndir. Formadır. Daxlı olur evə. Bir, ideal bir formada evdir. Tikilmiş bir evdir. İdeal formada təmir olunub. Və istəyən insanlar qura bilər. Şəxsən istifadəsi üçün istəyən insanlar, yəni özü üçün ayala bir ev almaq istəyən insanlar üçün çox ideal bir evdir. Bu burağın zalıdır. O belə bir zalı da qəşəng. Əsas yola çox yaxındır. Yaxınlığında məktəb var. Ya aşağı bəktrəm sə yaxınlığındadır. Bax Belensiya baxırsınız. Yəni təmirdə, tikintidə heç bir problem yoxdur. Yəni hər şey ən yaxşısından. Onu görürsünüz. Yəni gəlib gördüyünüzdə də özünüz canlı şahid olaçasınız, sizin necə bir evdir. Bax bu da bir otaqdır. Evin ən balaca otağıdır. Otaq balaca deyil, sadəcə ola, bu ev üçün ən balaca otaqdır. Assalam. Sərin otağımıza. Bu da bir otaqdır. Spamdır. Mən polu da göstərəm. Çalışdıq. Ümumiyyətlə hər bir şeyi göstərirəm ki, yalnız görərsiniz ki, necə bir evdir. Evimiz ümumi lükdə 6 otaqdan ibarətdir. 2 mətbəx, 2 də sanuzel qovşağı var. Hop, xan mətbəxinin xonasıdır. Bir ev xona yuxarı mərtəbəli salonlu qovşaq göstərdim. Bu belə bir yuxarı mərtəbəli salonlu qovşaqdır. Özü üçün gözəl bilirin, üçün, üçün, üçün bir ev istəyən insanlar məhz özlüyə gəl bir evdir. Və burada vaxt üçün olmaq üçün sizlər bir şərh mətnə bəyənin, videonu bəyənin, paylaşın. Bu hər kəs görsün. Ev axtaran insanlar üçün ideal bir vaxtaran insanlar üçün və hə? hətta vasitəçi olmadan ev istəyən insanlar üçün gözəl bir evdir. Bu üçün. Doğrularla danalara saxla. Və bu bizim Arda, demədim, bu aşağı mərtəbəyə belə düşmək üçündür. Öz həyatından düşürsən vələncə aşağı mərtəbəyə. Burada iki qapı var. Bir öz həyatından düşən qapı, bir də var ki, göstərəcəyəm. Bir başa yol açan. Amma düşdükdə belə bir böyük bir Eh qonaq var burada qarşılayır. Qonaqda evin bütün sistemləri bura yerilmişdi. Aşağı mərtəbə isti pol olduğu üçün qutuya yerilmişdirlər. Bu kombi sistemə zərdə tutmuşdu burada. Yeni isti pol də mətlaxdır. Yəni burada otaqları göstərəm. Amma belə bir qəşəng bir otaqdır. Yuxarıdakı qırağada bir zal da aşağıda var. O, yuxarisi, evet, o, bu yoxsa 6 obşevka taxta yağılmışdan keyfiyyətli maldır. Bu. Elə bir gözəl bir otaqdır. Evin səliqəsinə, tikilişinə heç bir problem yoxdur. Keyfiyyətinə söz ola bilməz. Yəni ki, çox keyfiyyətli tikilmişdir. Yəni tikərlikdə canlı olaraq daha ətraflı görəsiniz və evin buradan dediyim kimi ikinci çıxışı var. Bu çıxışdan çıxsaq yol açılan başqa qapı. Burdan çıxırsan, çıxırsan yoldu bura. Bu yol təpədə təmir işləri getdinə görə tam təmir qutarmır. Ona görə yol ya asfaltiya, beton olacaq. Bu buradan yeni forması görsəniz. Və Bu, buradan Sağ qolov məhəllə getdikcə aşağışa, getdikcə bir tərəfi yuxarıdır, yol tərəfi yuxarıdır. Belə. Evimiz dediyim kimi 6 otaqdan ibarətdir. Qapıdan sağa qorşaqımızdır, dostlar. İnşallah hər kəs üçün. Belə bir sanitar qorxu da var. Əl-ləcə. Ev 6 otaqdan ibarətdir. Çox səliqəli bir evdir. Kiçik xonası var. 2 sanitar qorxu var. Yəni ideal ev istəyən insanlar üçün buyursunlar. Gözləyirik. Allah hər kəsə, Allahın və Satanın da xeyir versin. Yenə yəni, təşəkkürçülük üçün bir də təşəkkür edirəm. Səhmət olmasa bəyənin və paylaşın hər kəs. Öz üçün ev istəyən insanlar üçün ideal bir yerdir. Buyursunlar, gəlsinlər. E, Məyarı endirimlər də olacaq. Qiymət isə 82.000 manatdır start qiyməti. 2 mərtəbəli ev üçün, belə bir ev üçün bu qiymət eləyisə aşağı bir qiymətdir. Sadəcə bu gün bazara uyğun olaraq bu qiymətə satışa çıxmışdı. Buyurun, gözləyirik. Allah hər kəsə alana da satana da xeyir versin. Yəni dediyim kimi çox ə, yer olaraq da uyğun bir yerdədir, keyfiyyət olaraq da evin keyfiyyətinə söz ola bilməz. Oldu, çox sağ olun. Biz, e, sizləri gözləyirik.